Valideynlər diqqətli olun, övladlarınızın məktəbli çantasına tez-tez nəzarət edin. Əgər çantanın çəkisi övladınızın çəkisinin onda birindən çoxdursa, bir çox xoşa gəlməz hadisələrlə rastlaşa bilərsiniz. Dərsliklərin çox və ağır olması şagirdləri narahat edir. Uşaqlar bəzən boylarından böyük çantaları daşımaq məcburiyyətində qalır. Bu da uşaqları fiziki cəhətdən yorur. Bəli, ağırdır. Bəli. Bəli, ağırdır, yoruluruq. Çiyinlərimiz yorulur, belimiz də ağrıyır. 9-da kəsilməsi önəmli olmayan fənləri müəllimələr qoymağı tələb edirlər. Bu da sunkaların ağır eləyir. Buna görə də belimiz ağrıyır, yəni çətin olur. Körpələrimiz 5-6 yaşında məktəbə gedir və gedə-gedə də onların beli indidən əyilir. Ortoped travmatoloq İlkin Cəllov qeyd edir ki, bel xəstəliklərinin bir çox növü var. Onurğa sütununda əyriliklər ən çox rast gəlinən skalyoz, yəni onurğa sütunun yanlara doğru əyilməsidir. Bu skalyozun adətən 3 növü məlumdur. Səbəbi məlum olmayan, sinir əzəliləri xəstəlikləri ilə əlaqədar olan və genetik amillərə bağlı olan skalyoz. Ortoped travmatoloq İlkin Cəllov bildirir ki, əgər uşaqların genetikasında onurğa xəstəliyi varsa, məktəbli çantalarının ağır olması bir çox fəsadlarla nəticələnə bilər. Çantası ağırdırsa, bunun onurğa sütunu əyiləcək. Bu fikir tam düz deyil. Həqiqiliyi demək orasındadır ki, əgər genetik ailədə, yaxın qohumlarda, onurğada əyrilik varsa da, bu yeni məktəblidə də əyilmə ehtimalı vardır. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynovun sözlərinə görə, çantaların ağırlığı ilə yanaşı onun keyfiyyətinə də diqqət yetirmək lazımdır. O məktəbli çantalarına pis qoxu gəlirsə, belə çantalar almaq lazım deyil. O məktəbli çantalarına ağ tənzifi sürtdükdə rəng verirsə, belə çantalar almaq qətiyyən lazım deyil. Çünki rənglərin tərkibində ağır metallar var, onlar laimsi orqanları ilə uşaqların orqanizminə keçə bilər. Bir sözlə valideynlər, çanta seçərkən hər bir nüansa diqqət yetirmək lazımdır ki, sonradan heç bir problem yaşanmasın. İlqar Mehmanoğlu, İbrahim Səmədzadə, OTV.